Günaydın mı deyim, sabahınız xeyir mi deyim. Biraz kefim yoxdur. İstədim sizlə keyfimi açım. Bugün belə geyinmişəm. İndi biri yazacaq ki, kələm kimi üst-üstə geyinib, biri yazacaq ki, görməmişdi. Tapışqalarla çıxır. Əslində bu qış tapışqalarıdır, belə qalın naskilər nə isə. Biraz kefim yoxdur. Ona görə kim nə istəyir yazsın. Kefimin niyə olmamasının səbəbi də gözümdə artıq ciddi problemlər başlayıb. Allah kim ki mənim bu gözümü belə hala salıb, onun yəni bəlasını versin və onun əzizlərinin qabağına çıxartsın bu problemi ciddi-ciddi. Çünki mənim gözüm və əllərim mənim çörək ağacımdır. Mənim böyük ailəm mənim əlimə baxır. Yəni belə deyim. Ona görə də qoy elə bəddua eləyirəm. Mən beləyəm. Kim istəyir qınasın məni, kim istəyir